Birleşmiş Milletler Təşkilatı İnkişaf Proqramında çalışan erməni əsilli Armen Qriqoryan, Narina Sakyan, Meri Tavukçiyan ve Stepan Margaryan özlərinin sosial şəbəkə platformalarını nifrət zəminində istifadə edərək ölkəmizə, Azərbaycanlara, həmçinin Türk xalqlarına qarşı qərəz, böhtan, təhqirlər səsləndirir, açıq şəkildə separatizmi təbliğ edirlər. Vətəndaş cəmiyyəti insuların təmsilçiləri isə tələb edir ki, bu insanlar BMT strukturları tərəfindən cəzalandırılsın. Onlar hətta biz çox təəssüf hissi ilə qeyd etməliyik ki, hətta irəli çəkiliblər. Yəni orada məsələn Armen Qriqoryan bu yaxınlarda Şimali Makedoniyada rezident rəhbər vəzifəsinə gətirilib. BMT özünün qoyduğu etik prinsiplərə zidd olan, zidd gedən əməkdaşlarını hesab edirik ki, cəzalandırmalıdırlar. Beynəlxalq qurumlarda çalışan erməni əsilli şəxslər heç bir əsas olmadan həm vətən müharibəsi dövründə, həm də müharibədən sonra Azərbaycan dövlətinə nifrət aşılayan çıxışlar edib. Bu çıxışlar isə beynəlxalq ictimaiyyətdə çaşqınlıq yaradır. Digər beynəlxalq təşkilatlara da, dövlətlərarası təşkilatlara da ad-bad müraciətləri ünvanlanacaq. Həmin konkret pozuculuqla məşğul olan əməkdaşlarının orada adları göstəriləcək və bu əməkdaşların məsuliyyəti barədə ölçü götürülməsinə çağırış edəcəyik. Güman edirik ki, bu cür Azərbaycan İctimaiyyət Vətəndaş Cəmiyyəti üzvlərinin çağırışına diqqət yetiriləcək. Əgər yetirilməsə, onda başqa platformalarda biz öz hüquqlarımızı müdafiə etməyə çalışacaq. BMT-nin baş katibi Antonio Guterres'a ünvanlanan müraciətdə qeyd olunur ki, həmin şəxslər əməllərinə görə cavabdehliyi daşımalıdır. Beynəlxalq hüququn əsas prinsipi birtərəfli və hüququn aliliyi prinsipidir. Əgər həmin beynəlxalq qurumlar öz missiyalarında, öz nizamnaməsində beynəlxalq hüququ əsas götürürlərsə, buna qarşı mövqe bildirməlidir. Həmin insanlar dərhal cəzalandırılmalı, vəzifələrindən azad edilməlidir. Nifrəti, ayrı seçkiliyi, ləyaqəti alçalda rəftarı təbliğ edənlərin sülhü, humanizmi təbliğ edən qurumlarda çalışması beynəlxalq mülki qulluqçuların bütün əsas prinsiplərinə və etik normalarına da ziddir. Azərbaycan ictimaiyyəti olaraq, ictimai təşkilatları olaraq bu münasibətləri sonuna qədər izləyəcəyi və tələb eləyəcəyi ki, günahkarlar öz cəzasını alsınlar. Azərbaycanın vətəndaş cəmiyyəti insulları hər zaman ədalətli olmaq prinsipini irəli sürən BMT-dən qurumun əməkdaşlarının böhtan, şər, təhqir əməllərinə ədalətli qiymət verilməsini tələb edir. Əks təqdirdə vətəndaş cəmiyyəti insulları digər adekvat addımlar atmağı düşünür. Südabə Cahangirli, Urfan Əliyev, ASTV Xəbər.